Əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat axtarış tədbiri nəticəsində rayon sakinlərindən birinə məxsus evə girərək 1200 manat dəyərində kompüteri oğurlamaqda şübhəli bilinən Orxan Bayramov tutulub. Kompüter Bayramovun yaşadığı evin zirzəmisindən aşkar edilərək maddi sübut kimi götürülüb. Bilirdim evdə yox idi, girdim həyətə, pəncərədən girdim içəri, girdim evə, kompüteri götürdüm, çıxdım, gizlətdim. Neftçala polis